Ey mənim bu kölgəli dünyamı işıqlandıran transformatorun botlarının qaykalarının şaybaları. Natasanas? Yürəyim, mələyim, diləyim Bilmirəm axı nədən gəlir mənim gülməyim Döyünən ürəkdən sənə olan köməyim Yaşanan həyatdan hədər olan əməyim Haram olsun sənə Ey vəfasız yar, vəfadan kənar Dolaşan bəxtiyar İndi nə oldu axı tənha qalmışsan Sən artıq mənim üçün çoxdan qocalmışsan Şükür sənə ay Allah, mən hələ cavanam Camalar içində parlayanam, yanaram Elə yanaram ki, yeri gəlsə odlanaram Mən subay ölərəm, lakin naza fırlanaram Hıqmışdım ha Cünə məhəbbətə, ayağım ilişməz Bir də belə lənətə, sən sallaram, sallaram cəhənnəmə Özüm isə bil ki, düşərəm cənnətə Hayy!